Meselenin şərtiyle tanış olaq. 40% duz olan 75 gram duzlu suya 25 gram duz əlavə olunur. Qarışığın neçə faizini duz təşkil edir? Əvvəlcə məhlumuzu götürək. Məhlumuz 40%-lidir. Üzərində qeyd edirik. 40%-li. Miqdarı isə 75 gramdır. İlk olaraq tapaq ki, məhlulun içərisində neçə qram duz var? 75-in 40%-ni hesablayaq. 75 vuraq 40 bölək 100 bərabər eləyir 30. Tapdıq ki, məhlulumuzun içərisində 30 qram duz var. Məhlulun faizini tapmaq üçün belə bir düsturumuz var. Maddə bölək məhlul vurulsun 100%. Bu düstur məhlulun faizlə qatlıq düsturudur. Düsturumuzdan istifadə etməklə verilmiş məsələnin cavabını tapaq. Kəsr xəttimizi çəkirik. Maddə. Maddəni tapdıq ki, 30 qramdır. Sürətlə qeyd edirik. 30. Məhlul. Məhlulun isə 75 qram verilmişdir. İndi məsələnin şərtində deyir ki, 25 qram duz əlavə olunur. Əgər məhlula duz əlavə eləyiriksə, onu həm sürətə, həm də məxrəcə əlavə eləmək lazımdır. Çünki maddə həm sürətdə var, həm də məxrəcdəki məhlulun içərisində maddə var. Vurulsun, düsturun 100%-i. Bərabər eləyir 55%. Düzgün cavabımız C variantı 55.